yenə tövbə evimi eşi xərab etmədədir. Aşıq iftarını sevda meyi nab etmədədir. Könlümə bir mələyin sevgisi od saldı adı, günü də zöhrəni də göydə sərab etmədədir. Onun eşq ateşi hər qəlbə girər, amma nədən? Tək mənim qəlbimi ateşdə kebab etmədədir. Gözlərim baxdı mənə, söylədi, səbr et, səninəm. Doğrusu səbr edərəm, ömür kitab etmədədir. Ahu gözləri yatmış zaman ovlar ofcu, ömür rüyada şikar olmağa tab etmədədir. Məsləhətdir məni qovmaqdan isə versin əzab, yar bunu yaxşı düşünmüşdür, əzab etmədədir. Gər nizamini xəta isə həlak etdirmək, aşıqəm, yar məni öldürsə, səvab etmədədir.